Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bugün düşman təxribatı nəticəsində şəhid olan Azərbaycan ordusunun müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Orxan Elxanoğlu Novruzəlizadə Akstava rayon sakinidir. İqaz Oxu Aza istinadən xəbər verir ki, 1988-ci il təvəllüdlü Orxan Novruzəlizadə rayonun Vurğun qəsəbəsinin sakini olub. Şəhidimiz subay olub. Qeyd edək ki, mayın 11-i səhər saatlarından itibarən Ermənistan silahlı qüvvələri vəziyyəti daha da gərginləşdirərək Basarkeçər rayonunun Zod istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun üzbəüz mövqelərini mina atanlardan atəşə tutur.